Respublikasının ərazi bütövlüyündə öz şirin canından keçən qəhrəman oğullardan biri də şəhid komando Mikhailov Ülvi Bəhbizoğludur. Qəhrəman şəhidimiz 2023-cü ildə lokal antiterror əməliyyatı zamanı düşmən təxribatının qarşısını alarkən Xankəndi istiqamətində gedən döyüşlərdə şəhadətə ucalıb. Bugün qəhrəman şəhidimizin şəhadətindən düz 2 il ötür. Biz də özümüzə borc bildik. Şəhsevər qardaşlarımla bir yerdə, dəyərli qardaşım Namik qardaşım, Şəhid Əliyev Poladın qardaşı Məşədə Fuad qardaşımız və Şirin qardaşımızla birlikdə bugün Ülvi qardaşımızın məzarını ziyarət etdik və ruhuna fatih olub. Allah bütün şəhidlərin məkanı cənnət, məqamın uca eləsin. Rəbbim sevdiklərinə, əzlərinə səbir versin. Amin. Allah cəm şəhidlərimizin məqamını uca yerin cənnət eləsin. Bu günləri antiterror əməliyyatı zamanı şəhid olmuş qardaşlarımızın məzarlarını ziyarət edirik. Allah o qardaşlarımızın yerin cənnət məqamını uca eləsin. Rəbbim sevdiklərini qorusun. Allah ziyarətinizi qəbul etsin, gözəl qardaşlar. Allah bizi bu yolda utandırmasın. Allah bizi bu yolda peşman eləməsin. Allah bizi şərdən, xatadan qorusun bu yolda. Amin inşallah. Amin. Allah şəhid anasına, atasına da səbir və dözüm versin. Amin. Yerdə qalan bacısın, qardaşını qorusun. Bugün şəhid qardaşımızın Ülvinin məzarını ziyarətə gəldik. Şəhid qardaşımızın timsalına bütün şəhidlərimiz Allah rəhmət etsin. Ruhuna şad olsun. Amin. Amin. Bugün özümüzə bir xoş verir. Qardaşlarımızın huzuruna, şəhid istəyirlər qardaşlarımızla, qədərməli, Namik Məşirlə gəlməyimə bir fəxri qürur verirəm. Allah bu qardaşlarımızın ruhuna şad eləsin. Amin. Bizi bu yoldan Allah Taala çənə çıxartmasın. Amin. Allah Taala bu şəhidlərimizin nurundan bizlərə nəsib etsin. Amin. Allah Taala hər bir anana, atanın səbrini versin. Heç Amin. bir evə bala dərdi, ocaq ağrısı verməsin. Amin. Heç bir evin şanı keçməsin. Amin. Allah heç bir atanın ana gözü yolda, bala dərdi ilə sınav çəkməsin. Amin. Allah hər bir insanın ömrünə gözəl ömrünü qatsın ki, bu şəhidlərimizin həmzini yad eləsin. Şəhidlərin huzuruna getsin. Amin. Bu şəhidlərin huzuruna gedəndə qürurla gedirəm, fəxrlə gedirəm. Ona görə ki, onlar bizim başımızın uca dağıdır. Bunlar bizim başımızın gözəl nurudur. Hər zaman boşluq onların. Bunlar bizim fəxrimizdir, qürurumuzdur. Biz bunlarla qürur duyuruq. Bunların atalarının, anaların qarşısında baş əyirəm. Allah bunu şər etsin deyir qardaşımızın. Atasına, anasına, valideyninin səbr arz edirəm. Amin. Amin. Şəhidlərimizə rəhmət eləsin, məqamları uca olsun. Allah valideynlərini səbr etsin. Amin. Amin.